Fransanın paytaxtı Paris'te, o cümleden Lille, Nantes ve Lyon şehirlerinde geçirilen 1 may nümayişleri zamanı radikal güvvelerle polis arasında tokuşma olub. TAS haber verir ki, polisle karşı durma Paris'in Hal meydanında daha qabarıq şekilde olub. Aksiyalar zamanı 56 nəfər saxlanılıb ki, onlardan da 46'sı Paris'in payına düşür. Qara geyimli bir grup etirazçı şəhərdə zibil qutularını yandırıb, ticaret obyektlerine zərər vurub, polisə müxtəlif əşyalar atıblar. Şəhər polis idarəsi yaralıların çıxarılması ilə bağlı meydanda olanları təcili yardım xidmətinə müdaxilə etməməyə çağırıb. Bəzi yerlərdə etirazçılar yanğın söndürənlərə, tonqallara yaxınlaşmağa imkan verməyiblər. Polis radikallara qarşı gözyaşardıcı qazdan və su şırnaqlarından istifadə etməyə məcbur olub. Həmkarlar İttifaqı Konfederasiyasının məlumatına görə nümayişlərin dağıdılması zamanı Parisdə 21 nəfər yaralanıb. Eyni zamanda 6 asayiş keşikçisi və 3 jandarma zabitinin yaralandığı da deyilir. Lyon'da isə 27 polis və jandarma zabiti yaralanıb. Fransa Daxili İşlər Nazirliyinin məlumatına görə 1 may nümayişlərində ümumilikdə 106,7 min nəfər iştirak edib ki, onlardan 17 mini Paris'in payına düşür. Həmkarlar İttifaqı Konfederasiyası isə 25 min Paris'de olmaqla ölkədəki mitinglərdə 170 min nəfərin iştirak etdiyini bildirir. Almanya'nın paytaxtı Berlin'də də nümayişçilərlə polis arasında qarşı durma baş verib. RIA Novosti xəbər verir ki, nümayişlərdə 30 mindən çox insan iştirak edib. Bununla yanaşı 10 minə yaxın velosipedçi də kapitalizm əleyhinə nümayişlərə qoşulub. Əvvəlcə dinç başlayan etirazlar daha sonra polislə toqquşmalara çevrilib. Bəzi etirazçılar polisə yandırıcı maddələr, daş və butulka atıblar. Etirazçılar həmçinin şəhərdə zibil qutularını aşırıb yanğınlar törədiblər. Polis asayişi bərpa etmək üçün hətta xüsusi texnikalardan istifadə edib Berlində sərt həbslər başlayıb. Polisin verdiği məlumata görə yalnız Berlində 240 nəfər saxlanılıb, 30-dan çox polis əməkdaşı yaralanıb. Ümumiyyətlə isə etirazlar Almanya'nın 20-dən artıq şəhərində keçirilib. İspanyada iki ən böyük həmkarlar ittifaqının təşkil etdiyi aksiyalara 100 mindən çox etirazçının qatıldığı deyilir. Ən böyük nümayiş paytaxt Madriddə baş tutub. Aksiyaya baş nazirin köməkçisi Karven Calvo da daxil olmaqla bir neçə nazir qatılıb. Mitinglərə siyasətçilərlə yanaşı tibb bacıları, təmizlikçilər, satıcılar, qocalar evinin işçiləri də qatılıb. Aksiyalar güclü polis müşayiəti ilə baş tutub.